Aygün Səmədzadənin konsertində yaşananlar. Tünzalə Ağayeva həmkarlarını ittiham etdi. Öz kommersiyası üçün yaşamasın. Könül Məmmədli ilk dəfə bu barədə danışdı. Deyir ki, xanımı sevirəm, hansı peşə ilə məşğuldur, ondan razıyam. Məşhurlar yeni məkanın açılışına toplaşdılar. Lunch, istirahət mərkəzi açıldı. Çeşmə Hüseynova. Stomatoloqam, yəni həkiməm mən, məşhurluq haqqında düşünmürəm. Ayaz Qasımov. Hit musiqi çox azdır. Hit mənim üçün zəhmət olmasa siz deyin onda. Murad Arif, getək opalara. Ünvanlı sözlər. İnsanlar sosial şəbəkələrdən eşidib. İlk dəfə deyilənlər. Bir şeylər aşağı gedək opalara bu masa səsləri. Yox, başqa bir şey var burada, mən sizə deyim. O hələ göstərici deyil. Və daha nələr nələr. Sahibi özü bildi söz kimə deyildi. Hamısı bu dəfə Fatimə Vüsal qızının təqdimatında lider maqazində olacaq.